Hər vaxtınız xeyir olsun, kanalıma xoş gəldiniz, mən Ülfət Bədəlov. Bugün toyda baş vermiş gülməli hadisələrdən video hazırlamışam, gəlin birlikdə izləyək. Videoya keçməmişdən öncə sizdən balaca bir xahişim var, kanala abunə olun, videoya like atmağı unutmayın. Keçək video. Qaqaş deyəsən... Toyda kamera çəkəndə bəzi insanlar. Bunlar nə edir ala? Ərə getmək üçün günün başına onu gətirdilər. Deyəsən, qolu sondu. Ala, getdi bu. Ala, bu neydi ala? Bu video nifrət elədi mənə, Allah hamd olsun. Belə kişini tutasam. Düz deyə bəzən elə işgəncə altında olan qadınlarınız var, indi də var hansısa evlərdə, kimisə xəbəri yoxdur, neynəsin? Məcburuz ki, dözüb qalsın onda, ya da ki, başını götürüb geçsin evdən. O da mümkün deyil. Övladına görə çox şeyə susur qadın. Ay maşallah. Bura Azərbaycan deyil, deyəsən Hindistandır. Təzə kətdə, oralarda bütün deyə bir belə arvad var idi. Hindistan, nə bilim, vəsairələrin hansını sağlıq olsun. Kamera çəkənə diqqətdə baxın. Belə kamera çəkmək olar. Üzünü çevir o tarafa bilinmir alamsız. Deyilən Vahidin sağlıq olsun, babası Seymurun babası. Anasını ağla qarabili boynudur. Güzel bir tort hazırlandı. Bəylə gəlin toyda. Bir daha deyə bəy gəldiyimiz xoşbəxt olsunlar və alqışlarınızla. Nə baş verəcək görəsən? Bir daha bəy gəldiyimiz Əvrəydən xoşbəxtli arzulayaq. Yuxarı nəyə baxırlar bunlar? Nə var orada görəsən? Oydu. Allah, bu nə xəstəxanadır, Allah? Ona qədər bəzən toyda belə bu kimi şeylər nifrət edirəm. Ay, göydən şər dağıldı, nə biləm, tort düşdü göydən. Xoşbəxtlik bu deməkdir, yəni mən oradan düşməliyəm, mən buradan tort düşməlidir göydə. Xoşbəxt olmaq üçün özünü kimisə gözdən soxmaq lazım deyil, hamısı görsün ki, bizə halal olsun ki, toyda hər bir şey var. İndi qatılayacaq. Deyəsən, ala... 100% öləcək indi. Romantik bəylə gəlin. Əllə verir onun ağzına. Sadı sıranı yəqin ki, çəngəl yox. Ay, elə bil ki, marıqla deyək. Sevmirəm belə şeylər, həqiqətən sevmirəm. Məndən olsa sadə, yəni,
heç nəsiz də toyxanaya gir. Yox 500 nəfərin içində mən özümü göstərməliyəm də qardaş. Hamısı görməlidir bizim toy partlayışdı. Cavan qızdır deyəsən. Toyxananın TikTok proqramına səhv salıb. Bəy nə edir? Nə edir bu bayağı fırlanır, fırlanır. Deyəsən video hazırlayır. Bu nə dələ? Əvvəllə bildiyim meymunlardır. Fayda, içki insanı nə hala salarmış, həqiqətən bu içki. Hörümçək adam belə bir toyxanaya düşür. Ola bu neyindir? Elə bir dayıya motor qoşublar. Vibrasiyaya düşüb. Nəsə dostlar videonun sonuna gəlib çatdıq. Kanala abunə olmağı unutmayın. Video like atın. Çox sağ olun.